Bu Azərbaycan dövlətinin siyasətidir, öz vətəndaşına olan münasibətidir və bir də göstərir ki, Azərbaycan sosial dövlətdir. Sosial dövlət o deməkdir ki, dövlətin siyasətinin mərkəzində insan dayanır. Hər şey insanlar üçün, hər şey Azərbaycan vətəndaşları üçün olmalıdır. Bu, xalqımızın həyatında bütün dövrlərdə ən şanlı tarixdir. Əsrlər boyu heç vaxt bu qədər Azərbaycan xalqı rahat yaşamamışdır. Azərbaycan dövləti möhkəm olmamışdır. Və müstəqil Azərbaycanın siyasəti də insan amilinə hesablanıb, insan hər şeydən üstündür. Azərbaycan vətəndaşı onun təhlükəsizliyi, rahat yaşamasını baxıb ön plandadır.